Və bildiyimiz kimi 1299-cu ildə qurulan Nəhəng Osmanlı İmperiyası 1-ci Dünya müharibəsinin sonunda süquta uğradıldı. Düzdür, daha sonra Mustafa Kemal Paşaoğlu'nun silahdaşları tərəfindən düşmənlər geri püskürdülə bilindi və yerində Türkiyə Cumhuriyyəti quruldu. Lakin Osmanlının mədəni irsi kitabxanalarına nə baş verdi? Bu hadisədə görürük ki, Osmanlı İmperiyası süqut edir və o Nəhəng İmperiyanın yerində kiçik bir Türkiyə Cumhuriyyəti qurulur. Lakin əsas sual bu deyil. Əsas sual bu olmalıdır ki, Osmanlının geriyə qalan bütün kitabxanalarında nə baş verdi? Həmin kitabxanalarını kimlər apardı? Həmin kitabxanaları aparan ingilislər onları hara və niyə apardı? Və həmin kitabxanalar niyə üzə çıxmır? Və biz bura 16-cı əsrdən 1920-ci ilə qədər varlığını davam etdirən Xivə xanlığını və Uğur xanlığını da əlavə edə bilərik. Biz bu xronologiya nəzər saldıqdan sonra yəqin ki, verəcəyimiz sual bu olmalıdır ki, nə baş verdi ki, bütün dünya anında türklərə qarşı birləşdi? Deyə bilərsiniz ki, yeni torpaqların kəşfi və nəticədə qeyri-türklərin inkişafı nəticəsində onlar türkləri məğlub etmiş ola bilər. Bəlkə də haqlısınız. Lakin artıq 16-cı əsrdə inkişaf edərək türklərdən üstün olan rusların, Avropanın türk mədəniyyəti, türk kitabxanaları nəyinə lazımdır? Bu sual açıq olaraq qalır. Və bu sualdan sonra əslində biz 2-ci Dünya müharibəsindən sonra yaranan siyasi xaritəyə baxmalıyıq.